Şairə Reyhan Kənanın daha bir kitabı işıq üzü gördü. Kitabda şairənin ictimai məzmunlu vətən mövzusunda şiirləri toplanıb. Kitabın təqdimatında yazıçının sənətçi dostları şairənin yaradıcılığı haqqında çıxış etdilər. Reyhan Kənanı mən bir neçə ildir tanıyıram. Onun yazılarını izləmişəm, oxumuşam. Əvvəlki kitablarından da məlumatım var. Belə düşünürəm ki, bir yaradıcı adam kimi onun yazılarında bir yeni nəfəs var. Biraz ürkək var, biraz ürkəklik ola ola bir yeni nəfəs. Reyhan ədəbiyyata, yəni yazıçılar birliyinə yeni gəlsə də çoxdan ədəbiyyata çoxdan başlayıbdır. Reyhana mən uğurlar arzulayıram yaradıcılığında. Xoş təsirat yaradan yazarlarımızdan biridir, Ümid Doğurur şiirləri. Və bu əlimizdə olan kitabı da bugün təqdimatına yığışdığımız Anamın Gözyaşı Dəniz. Çox maraqlı bir şiir nümunələri yer alıb burada. Qeyd edək ki, bu şairənin işıq üzü görməmiş 3-cü şeirlər kitabıdır. Kitabın adı Milli Qəhrəman Mübariz İbrahimova həsr edilib. Anamın Gözyaşı Dəniz adlanan kitabı Araz Nəşriyyatı tərəfindən çap olunub. Kitabın redaktoru və ön sözün müəllifi filologiya elmləri doktoru Vaqif Yusiflidir. Reyhan Kənanın bundan öncə də Həyatdan Şirin Yuxular və Hardasa Əsməmiş Külək Yetir adlı şeirlər kitabının müəllifidir. Bu mənim sayıcə 3-cü şeirlər kitabımdır. Şiirlərimdə həyat hadisələrini, gerçəkliyi, insan dünyasının zənginliyini verməyə çalışmışam. Biz də öz növbəmizdə şairə Reyhan xanıma uğurlar arzulayırıq. Rəna Nur Məmməd qızı, Aytən Yaşar, Yusuf Elmanoğlu, Vizyon TV.